Rusiya ilə Belarusun raket kompleksləri və hərbi hava qüvvələri sentyabrın 9-dan birgə hərbi xidmətə başlayıblar. Belarus Müdafiə Nazirliyinin məlumatına görə mərasim Belarusun Baranovits şəhərində keçirilib. Mənbə bildirir ki, Minsk ilə Moskva hələ bu il martın 5-də birgə silahlı qüvvələr üçün birgə hərbi təlim mərkəzləri yaratmaq qərarına gəliblər və indi artıq prosesə başlanıb. Rusiyanın Su-30 qırıcı təyyarələri bu məqsədlə artıq Belarusa gediblər. Belarus prezidenti Aleksandr Lukashenko isə sentyabrın 9-da Moskvada Rusiyalı həmkarı Vladimir Putin ilə görüşdən sonra deyib ki, artıq gələn ayın sonunda iki ölkənin vahid ittifaq dövlətinə çevrilməsi ilə bağlı sənəd imzalana bilər. Lukashenko ilə Putin bu görüşdə həmçinin birgə neft və qaz bazarı, vahid valyuta yaradılmasını və Belarusa kredit məsələlərini müzakirə ediblər. Reuters'in məlumatına görə Moskva 2022-ci ilin sonuna dək Belarusa 640 milyon dollara yaxın kredit verəcək. Prezident Vladimir Putin deyib ki, tərəflər vahid enerji bazarı yaratmaq razılığına gəliblər. Uzun müzakirələrdən sonra qaz məsələsində qarşılıqlı məqbul yanaşmalara nail ola bildik. 2022-ci ildə Belarus üçün Rusiya qazının qiyməti bu ilki səviyyədə qalacaq. Bundan başqa neft və neft məhsulları bazarının birləşdirilməsi, eyni zamanda vahid elektrik enerjisi bazarı haqqında saziş bağlamaq nəzərdə tutulur. A также договора о едином рынке электроэнергии. Vahid valyutanın razılaşdırılması ilə bağlı suala gəldikdə isə Aleksandr Lukashenko bildirib ki, bu məsələ hələ ki gündəmdə deyil. Вопрос не в том, что Путин или Лукашенко тормозят эти процессы. Когда мы изучали Söhbət bu prosesləri Putin və ya Lukashenkonun yubatmasından getmir. Biz bu problemi araşdıranda Rusiyanın mərkəzi və bizim Milli Bankımız bir ağızdan dedilər ki, hələlik bu məsələnin vaxtı deyil. Bildirdilər ki, hələlik nə onlar, nə də ölkəmiz buna hazır deyil. Putin ilə Lukashenko iki ölkənin qərb sərhədləri yaxınlığında keçirilən geniş miqyaslı hərbi təlimlərə də toxunublar. Эти учения не направлены. Bu təlimləri heç kimə qarşı yönəlməyib, amma başqa birliklər, məsələn NATO, İttifaq Dövlətləri və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı məkanının sərhədləri yaxınlığında hərbi iştirakını aktiv şəkildə genişləndirəndə bu məntiqlidir. Qeyd edək ki, Rusiya ilə Belarus İttifaq Dövləti yaradılması ilə bağlı müqaviləni hələ 1994-cü ildə imzalayıblar, amma tərəflər bugünədək bir sıra məsələlərdə razılığa gələ bilmirdilər deyə sənəd icra olunmurdu.